Müəlliflə tanışlıq. Zahid Xəlil. İndi uşaqlar üçün dərslik hekayələri yazıram. Bu mənim həyatımda yeni bir mərhələdir. Heç vaxt düşünməmişəm ki, məktəb üçün xüsusi hekayələr lazımdır. İndi çalışıram bu şərtlərə cavab verən əsərlər yazım. Köhnə əsərlərimi də bu şərtlərə uyğunlaşdırmaq istəyirəm. Bizim bağçamıza bir çəmən düşüb, sürüşüb baharın çiynindən düşüb. Həmişə bahar gələndə istər-istəməz bu misraları xatırlayıram. Gözlərim önündə gözəl bir mənzərə canlanır. Elə bir ki, çəmənin baharın çiynindən allı-güllü bir yapıncı kimi sürüşüb yerə düşdüyünü də öz gözümlə görürəm. Bir də gözlərim qarşısında həmin şiirin müəllifinin, ömrünü uşaq ədəbiyyatına həsr edən Zahid Xəlilin nurani çöhrəsi canlanır. Zahid Xəlil bütün yaradıcılığı boyu kiçik açarla böyük qapılar açmağa üstünlük vermiş, dünyaya uşaq gözü ilə baxmış, bu yolda böyük uğurlar qazanmışdı. Rafiq Yusifoğlu.